Tibbi maska təminatı ilə bağlı heç bir qıtlıq yoxdur. Bir qaz xəbər verir ki, bunu tibbi ərazi bölmələrinin idarəetmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı nazirlər kabineti yanında aparativ qərar qəhan brifinqində çıxışı zamanı deyib. Təbib sədri vurğulayıb ki, xarici ölkələr Azərbaycandan maska almaq üçün müraciət edib. Qiymətlər müxtəlifdir və hər kəs öz büdcəsinə görə maska ala bilər. Hətta ev şəraitində qaydalara uyğun maska tikmək olar. Ramiz Bayramlı 190 manatlıq birdəfəlik ödənişin yenidən verilməsinin gündəmdə olmadığını bildirib. Bütün iş yerləri açılıb və Həftə sonu qadağası bitdikdən sonra işlər yenidən açılacaq.